Son həftələr Türkiyədən 4 minə qədər Əfqanın deportasiya olunduğu bildirilir. Ankara bildirib ki, Kabilə xüsusi reislərlə 3900-ə qədər Əfqan yola salınıb. Əfqanlar qonşu Pakistan və İrandan da deportasiya olunmaqdadır. Son bir ayda bu iki ölkədən 400 min Əfqanın repatriasiya olunduğu xəbər verilir. Taliban rejimi dövründə çətinləşən həyat şəraiti Əfqan miqrantların daha yaxşı həyat ümidi ilə ölkələrindən qaçmasına səbəb olub. Onlar özəlliklə qonşu ölkələrə üz tutublar. Bəzi Əfqanlar Türkiyədən sığınacaq istəyir, burada iş tap. Bəziləri isə qonşu Yunanıstana, oradan da Avropa İttifaqının digər ölkələrinə keçmək üçün marşrut kimi istifadə edib. BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının məlumatına görə, Türkiyədə dünyanın ən böyük qaçqın icmalarından biri yerləşir. Bu ölkədə 3,6 milyon Suriyalının 300 mindən çox digər millətlərdən, əsasən Əfqanlardan ibarət qaçqınların yaşadığı bildirilir. Türkiyə ötən il 50 minə qədər Əfqanı öz ölkəsinə deportasiya edib. Human Rights Watch İnsan Haqları Təşkilatı 2022-ci il hesabatında Ankaranı əsasən sənədsiz olan 10 minlərlə Əfqanı mütəmadi olaraq İranla quru sərhədinə yönəltdiyinə, onların beynəlxalq qorunma üçün müraciətlərini az hallarda, yaxud heç nəzərə almadığına görə tənqid edib.